Vətən müharibəsi bitdikdən sonra da ölkənin qalib əskərləri hələ də canla başla xidmətlərini davam etdirirlər. Bütün Azərbaycanı Qarabağdan salamlayan igidlərimizin hər kəsə sözü var. Hazırda Hadrutda xidmət edən igidlərimizə bu fürsəti verməyi real olaraq özümüzə borc bildik. Çünki onlar bütün Azərbaycanın 30 illik Qarabağ arzusunu 44 günə sığdıran qalib əskərlərdi. Artıq 3 aya yaxın müddətdir ki, vətən müharibəsində könüllü olaraq iştirak edirəm. Hər şey yaxşıdır. Hamıya salamlar burada. Azərbaycan. Hansı döyüşlərdə iştirak eləmişsiniz? Füzuli, Cəbrayıl, belə əsasən Hadrut. Hansı döyüşlərdə iştirak eləmişsiniz? Cəbrayıl, Qubadlı, Füzuli, indi hal-hazırda Hadrutda. Necə gedir xidmət? Hər şey super, əla. Evin əlaqə saxlaya bilirsiniz? Bəli. Buradan valideynlərimə salam göndərirəm. Hətta bacım uşaqlarına, qardaşım vallarına, qardaşlarıma çoxlu salam göndərirəm. Şükür Allah, hər şey yaxşıdır, salamatçılıqdır. Allah köməyiniz olsun. Sağ olun, sağ olun. Siz de var olun, sağ olun. Sağ olun, çox sağ olun. Özünüzdə müqəddəs uşaqlar. Bu kadrlar isə su qovuşanda lentə alınıb. Xidmət edən əskərlərimiz təmizlik işləri aparır. Ətrafı səliqə səhmana salırlar. Könüllülər ilində döyüşlərə könüllü qatılan əskərlərimiz bizimlə müharibə təəssüratlarını da bölüşdülər. Neçə il bundan qabaqdan adımı da yazdırmışdım səfərbərliyə könüllü olaraq. Çağırdılar, sevindim, canla başla durub gəlmişəm. Xidmətimiz də elədi, maşallah. Torpaqlarımızı aldıq. Yenə də bu günümüzə şükür. İki qardaş ikimiz də ön xəttdə bu səfərbərliklə bağlı könüllü olaraq gəlmişik. Böyük fəxri hissə ilə də vətənə borcumuzu yerinə yetirmişik. Allah şəhidlərimizə qəni qəni rəhmət eləsin, onların valideynlərin qarşısında baş əyirik. Şükür Allah ki, şəhidlərimizin qanı yerdə qalmadı. Min şükür Allah ki, torbaqlarımız da düşmən tapdağına azad olundu. İnşallah uzaq alınacaqda evimizə, işimizə yaxın müddətdə dönərik. Ağ gününüz mübarək, Cənab Ali Başkomandan. Qubadlıda xidmətdə olan əskərlərimizin ailələrinə, doğmalarına və bütün Azərbaycana salamları var. Divizyonda olmuşam döyüşlərdə. Danaq Safiyə salamlar. Qazax rayonundan. Fəxr edirəm ki, Azərbaycan Respublikasına xidmət edirəm. Döyüşlərdə topçu kimi iştirak eləmişəm. Fəxr edirəm ki, bugün ki, mən bu döyüşlərdə iştirak eləmişəm. Fəxr edirəm ki, döyüşlərdə iştirak eləmişəm. İnşallah sağ salamatda ailəmin yanına qayıdacaq. Ağdaşa, Ləkiyə salamlarımızı göndəririk. Qarabağ Azərbaycandır. Döyüşdən sonra asudə vaxtlarını əyləncələrinə sərf edən əskərlərimizdən biri çəkiliş qrupumuza üzünü tutub istəyini dilə gətirdi. Burada çox istəyərdik, aparıcılıq eləyərdik, biz bir dənə qol vurardıq. Laçın uşaqlarına salam, Qubadlı dayı, öpürəm hamınızı. Çox sağ olun, əziyyət çəkib gəlmişsiniz. Təşəkkürlər. Orta! Zək qapıya! Gəlsin qabağa. Bəli, onlar istəyəndə bu ölkənin əskəri, istəyəndə də futbolçusu ola bilər. Əsas odur ki, vurduqları hər bir qol onlara qələbəyə aparsın.